19 сентября по окончании встречи один на один президент Азербайджана Ильхам Алиев и премьер-министр Турции Ахмет Давутоглу выступили заявлениями для печати. Hürmetli cənab başnazir, əziz qardaşım, hörmətli qonaqlar, xanımlar və cənablar. Hürmetli cənab başnazir, sizi Azərbaycanda səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmisiniz. Türkiyənin başnaziri vəzifəsinə seçilməyiniz münasibətilə bir daha sizi ürəkdən təbrik edirəm. Əminəm ki, bu məsul vəzifədə siz fəal işləyəcəksiniz. Həm Türkiyə üçün, həm Türkiyə-Azərbaycan əlaqələrinin inkişafı üçün böyük işlər görəcəksiniz. Bugün biz təkbətək görüşdə iki tərəfli əlaqələrimizin müxtəlif istiqamətlərini müzakirə etdik. Bir daha əmin oluruq ki, Türkiyə-Azərbaycan əlaqələri ən yüksək zirvədədir, ən yüksək səviyyədədir. Bu belə də olmalıdır, çünki bizim xalqlarımız qardaş xalqlardır. Biz əsrlər boyu bir-birimizin yanında olmuşuq və bugün iki müstəqil dövlət kimi əlbəttə ki, biz öz gələcəyimizi birgə qururuq. Bizim siyasi əlaqələrimiz günü-gündən inkişaf edir. Bu ayın əvvəlində hörmətli prezident Rəcəb Tayyip Erdoğan Azərbaycanda rəsmi səfərdə idi. İndi hörmətli başnazir rəsmi səfərdədir. Mən də seçkilərdən sonra ilk rəsmi səfərimi Türkiyə etmişəm. Bu, əslində əlaqələrimizin səviyyəsini əyani şəkildə göstərir. Bugün biz eyni zamanda İqtisadi sahədə uğurla əməkdaşlıq edirik, sərmayə qoyuluşu baxımından Türkiyə və Azərbaycan burada qarşılıqlı sərmayə qoymaqla həm öz maraqlarını təmin edir, eyni zamanda bir-birimizi biz daha da gücləndiririk. Azərbaycandan Türkiyə qoyulacaq sərmələrin həcmi haradasa 20 milyard dollara yaxındır. Eyni zamanda Türkiyədən Azərbaycana sərmayələr qoyulur. Biz çox böyük məmnuniyyət hissi ilə Türkiyənin Şahdənizdəki və Tanapdakı payının artırılmasını qəbul edirik. Çünki burada artıq Türk şirkətləri daha da böyük paya malik olacaqlar. Tanap layihəsi Türkiyə-Azərbaycan layihəsidir. Cəmi 2 il bundan əvvəl bu layihəyə start verildi və bugün artıq bu proje reallaşır. Enerji sahəsində təbii ki, əlaqələrimiz nəinki iki ölkə üçün, bölgə üçün, dünya üçün də böyük önəm daşıyır. Sabah Azərbaycanda böyük bir mərasim keçiriləcək. Cənub-Qaz dəhlizinin tikintisi sabah başlayır. 20 sentyabr bizim üçün tarixi bir gündür. Çünki 20 il bundan öncə məhz sentyabrın 20-sində əsrin kontraktı imzalanmışdır. 20 ildən sonra biz artıq 21-ci əsrin projesinə, layihəsinə start veririk və əlbəttə bu layihənin uğurla həyata keçirilməsində Türkiyə və Azərbaycan tərəfinin rolu xüsusi əhəmiyyət daşıyır. Enerji sahəsində digər layihələr də icra edilir və əminəm ki, Trans-Anadolu, Trans-Adriatik və Şahdəniz 2 layihələrinin uğurla icrası nəticəsində bölgədə əməkdaşlıq üçün yeni bir şərait yaradılacaq və bu layihələr həm iqtisadi, həm siyasi maraqlarımızı təmin edəcək və burada iştirak edəcək ölkələrin sayı kifayət qədər çoxdur və beləliklə Türkiyə və Azərbaycan bu layihələrin təşəbbüskarları kimi geniş beynəlxalq əməkdaşlığa da öz töhfəsini verəcəkdir. Şübhəsiz ki, bugün biz hörmətli başnazirlə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli yollarını müzakirə etdik. Son vəziyyətlə mən hörmətli başnaziri tanış etdim. Əfsuslar olsun ki, Ermənistanın qeyri-konstruktiv mövqeyinə görə bu münaqişə öz həllini tapmır. Ölkəmizin beynəlxalq birlik tərəfindən tanınan ərazilər işğal altındadır. Bu münaqişə ilə bağlı və bu münaqişənin postsovet məkanında digər münaqişələrlə fərqi ondadır ki, burada BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var. Təhlükəsizlik Şurası dünyanın ən mötəbər beynəlxalq qurumudur və bu qurum 4 qətnamə qəbul etmişdir. Ermənistan tərəfi sadəcə olaraq buna məhəl qoymur və onları icra etmir.
20% torpaqlarımız işğal altındadır. Bizə qarşı etnik təmizləmə siyasəti aparılmışdır. 1 milyondan artıq azərbaycanlı öz doğma torpağında qaçqın köçkün vəziyyətinə düşmüşdür. Əfsuslar olsun ki, vasitəçilərin fəaliyyəti heç bir nəticəyə gətirmir və beynəlxalq hüquq kobudcasına Ermənistan tərəfindən pozulur. Münaqişənin həlli ilə bağlı, dediyim kimi, beynəlxalq təşkilatların qərar və qətnamələri vardır. Məhz bu qərar və qətnamələr əsasında Azərbaycanın ərazi bütövlüyü çərçivəsində bu münaqişə öz həllini tapmalıdır və əminəm ki, gün gələcək və Azərbaycan öz ərazi bütövlüyünü tam şəkildə bərpa edəcəkdir. Və fürsət düşmüşkən, Türkiyə hökumətinə, dövlətinə həmişə bizim yanımızda olduğuna görə öz minnətdarlığımı bildirmək istəyirəm. Türkiyə həmişə ədalətli mövqe nümayiş etdirmişdir. Beynəlxalq hüquq norma və prinsiplərinə uyğun bir mövqe və əlbəttə ki, gələcəkdə beynəlxalq hüququn norma və prinsipləri çərçivəsində münaqişənin həlli bölgəyə sülh gətirəcək, barış gətirəcək, geniş miqyaslı əməkdaşlıq gətirəcək. Bugün bu əməkdaşlıq var, ancaq Ermənistan bütün bu əməkdaşlıq layihələrindən təcrid edilib. Öz işğalçı siyasətinə görə. Bugün Bakı-Tbilisi-Kars dəmir yolu, Bakı-Tbilisi-Ceyhan neft kəməri, Cənubi Qafqaz qaz kəməri, digər təşəbbüslər Ermənistanın iştirakı olmadan həyata keçirilir. Və əgər Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi öz həllini taparsa, bölgədə geniş əməkdaşlıq üçün daha da gözəl imkanlar yaranacaqdır. Hər halda biz öz prinsipial mövqeyimizdən əl çəkməyəcəyik və var gücümüzlə çalışacaq ki, münaqişə tezliklə öz həllini tapsın. Digər məsələlər də burada müzakirə edildi və bir daha biz əmin oluruq ki, Türkiyə-Azərbaycan əlaqələri dostluq, qardaşlıq əlaqələridir, müttəfiqlik əlaqələridir və gələcəkdə bu əlaqələrin inkişafı üçün hər iki tərəf fəal çalışacaqdır. Bir daha hörmətli cənab baş nazir, xoş gəldiniz. Sayın Cumhurbaşqanım, hörmətli prezident, dəyərli dostum, təkrar öz vatanımda, evimdə olmaqdan büyük mutluluk duyuyorum. Biz hangi mevkide olursak olalım, hangi vazifeleri ifa edersek edelim, bu vazifeleri yaparken Türkiye ile Azerbaycan arasında herhangi bir fark gözetmeyiz. Bizim için Türkiye hizmet, Azerbaycan'a hizmettir. Azerbaycan'a hizmet etmek, Türkiye'ye hizmet etmektir. Ben daha önce Dışişleri Bakanı olarak da, şimdi Başbakan olarak da her zaman Azerbaycan'ı öz vatanım bildim. Ve şimdi de önümüzdeki dönemde de değerli dostum Sayın İlham Aliyev'e de içeride vurguladığım gibi bundan sonra da hep Azerbaycan için, Türkiye için çalıştığımız kadar Azerbaycan için de çalışacağız. Bizim olduğumuz yerde Azerbaycan vardır. Sayın İlham Aliyev'in olduğu yerde de Türkiye vardır. Bunu birbirimizin olmadığı durumlarda nasıl savunduğumuzu dünya alem bilir. Azerbaycan bizim için bir aşktır, sevdadır, bir muhabbettir. Bu manevi bağı başbakan vasfıyla da geliştirmek, derinleştirmek benim boynumun borcudur. Bu hislerle 77 milyon kardeşinden Sayın Aliyev'e, değerli dostumuza selam getirdim. Türkiye'de ve Azerbaycan'da güzel bir gelenek vardır. İlk ziyaretler karşılıklı olarak yapılır. Bu borcu ödemek de benim için bugün bir onurdur. Ayrıca Türkiye ile Azerbaycan'ın tabii ikili ilişkilerinde olağanüstü bir gelişme kaydettik. Son 10-12 yıl içinde birçok projeyi hayata geçirdik. Çevre bölgelere bakıldığında, hatta dünyaya bakıldığında, eğer iki tane başarı hikayesi anlatılmak istense Orta Doğu'da, Kafkaslar'da, Balkanlar'da, bütün Avrasya'da Türkiye ve Azerbaycan iki başarı hikayesidir. Omuz omuza yürüyen iki kardeşin başarı hikayesidir. Birçok yerde istikrarsızlık varken, iç çatışmalar varken, maalesef çok ciddi ekonomik krizler yaşanırken son 10 yıl, 12 yıl içinde Türkiye'de, Azerbaycan'da büyük bir ilerleme kaydetti. Ekonomik açıdan olağanüstü projelere imza attı. Biz her zaman şunu düşündük, içeride de çok detaylı olarak Sayın Cumhurbaşkanı değerli dostumla paylaştık. Türkiye eğer başarılıysa Azerbaycan'ın başarı hanesi güçlenir, Azerbaycan başarılıysa Türkiye'nin. Şimdi
İlgilendiğimiz projelere baktığımızda bu projeler sadece Türkiye ile Azerbaycan'a değil, bütün çevre bölgelere barış getiren projeler. Bakü-Tiflis-Ceyhan, Kafkasya'yı Akdeniz'e bağladık. Bakü-Tiflis-Erzurum, Kafkasya'yı Anadolu'ya bağladık. Bakü-Tiflis-Kars, bu sefer demir yoluyla bağladık ve Marmara'yla açılınca bütün Pekin'i Londra'ya bağlıyoruz bütün hatlarıyla. Şimdi TANAP projesi ve gerçekten yarın bu törene katılmaktan büyük onur duyduğum Güney Gaz Koridoru'yla da Orta Doğu, Kafkasları Balkanlara bağlayacağız Anadolu üzerinde. Balkanlar ve Kafkaslar 90'lı yıllarda hep böyle gerilimler de anılmıştı olumsuz haberlerle. Şimdi Azerbaycan'la Türkiye'nin bu başarı hikayeleri bu iki bölgeyi barış bölgeleri olarak birbirine bağlayacak. Anadolu coğrafyası Hazar ile Adriyatik arasında bir geçiş coğrafyası olacak. Eğer Azerbaycan'da bu kudret olmasaydı, Azerbaycan'da Azerbaycan halkının geleceğini düşünen liderlik olmasaydı, Allah rahmet eylesin Haydar Aliyev büyüğümüzün de söylediği gibi bir millet iki devlet ilkesiyle Azerbaycan'ın bu kudreti büyümemiş, Türkiye kudretli olmamış olsaydı bu bir millet iki devlet ilkesi kağıt üzerinde kalırdı. Hep muhabbetimizde kalırdı ama şimdi gerçek anlamda kudretli bir Azerbaycan, kudretli bir Türkiye ile birleşince, bütünleşince, el ele omuz omuza verince kazanan sadece Türkiye ve Azerbaycan olmuyor. Bütün Kafkasya, bütün Balkanlar, hatta Avrupa ve Asya kazanıyor. O bakımdan bu proje asrın projesidir gerçekten. Yarın bu projeye katkıda bulunmak, bu projenin gerçekleşmesi töreninde, temel atma töreninde ve bundan sonraki aşamalarda bulunmak bize büyük onur veriyor. İnşallah Sayın Cumhurbaşkanı da 17-18 Mart'ta Çanakkale Savaşları'nın yıl dönümünde ki bugünler de aynı zamanda Kafkas şehitlerimizin de yıl dönümü, rahmetle anıyoruz hepsini. Orada da TANAP'ın Anadolu ayağını temel atma töreninde birlikte olacağız. Böylece büyük bir barış projesi gerçekleşecek. Şu sabahleyin gerek Sayın Haydar Aliyev'in mübarek mezarını ziyaret ederken, gerekse şehitliğimizi ziyaret ederken, Karabağ şehitleriyle, 20 Ocak şehitleriyle, Kafkas şehitlerini yan yana gördüğümde, onlar nasıl omuz omuza birlikte bağımsız bir özgür, onurlu bir Azerbaycan için bir arada olmuşlarsa, şimdi de bizler barış döneminde barışı gerçekleştirmek için bir aradayız. Keşke bizim bu vizyonumuzu herkes anlayabilse. Keşke herkes bu vizyona katılabilse. Biz bugün akşam da Yunanistan'dan, Bulgaristan'dan, Karadağ'dan gelen liderlerle hep beraber olacağız bugün ve yarın. Balkanlarla Kafkaslar böyle bağlanacak. Maalesef bazı ülkeler hala bu işbirliği ortamını anlamıyorlar. Bu çerçevede biraz önce de Sayın Cumhurbaşkanı'nın içeride de konuştuk, burada da zikrettiği gibi Karabağ sorunu ve Ermenistan bu uzlaşma tutumunu sürdürdükçe bütün bu projelerin dışında kalıyor. Halbuki Azerbaycan'ın toprak bütünlüğüne saygı gösterirse, bu çerçevede barış inşa edilse bundan diğer ülkeler gibi Ermenistan da istifade eder. Ama Türkiye olarak bir kez daha burada Bakü'de, Türkiye Cumhuriyeti Hükümeti Başbakanı olarak bütün Türkiye halkını da temsilen söylüyoruz ki Azerbaycan topraklarının her bir santimetre karesi kurtulana kadar Türkiye, Azerbaycan'ın verdiği mücadelede yanında olacaktır. Uluslararası hukuk bunu böyle söylüyor. Uluslararası hukukun gereği yapılana kadar da Türkiye ile Azerbaycan omuz omuza bölgeyi barış bölgesi yapmak için çaba sarf edecektir. Ve Azerbaycan'a yönelebilecek her türlü olumsuz tavır Azerbaycan'da olduğu kadar Türkiye'de de aynı tepkiyi görür. Bu vesileyle Temmuz ayında bu sınır çatışmalarında şehit olan kardeşlerimize rahmet diliyorum. Onlar onurlu Azerbaycan için şehit oldular. Yaralananlara acil şifalar diliyorum. Ben de bizzat hastaneye giderek Türkiye'ye götürdüğümüz kardeşlerimizi ziyaret ettim. Onlarla kucaklaştım. O gazilerimize de şifalar diliyorum. Azerbaycan'ın yüreğine düşecek en küçük ateş Türkiye'nin yüreğine düşmüş demektir. Bunu bir kez daha buradan ifade etmek istiyorum. Ayrıca uluslararası alanda da, bölgesel konularda da, uluslararası alanda da çok yakın bir işbirliği içinde
birbirimizi desteklemeye devam edeceğiz. Çok güzel bir şeydir ki Birleşmiş Milletler Güvenlik Konseyi'nde Azerbaycan üyeliği biterken inşallah önümüzdeki Ekim ayında Türkiye üyeliği kazanır. Bayrağı bir ay yıldızlı bayrak, bir başka ay yıldızlı bayrakla yer değiştirir. Biz nerede Azerbaycan'ın şanlı bayrağının yükseldiğini görsek gurur duyuyoruz, iftihar ediyoruz. Ve Azerbaycan uluslararası alanda gösterdiği başarıları da kendi başarımız telakki ediyoruz. Bir kez daha onu da vurgulamak isterim ki Azerbaycan'ın bölgesel ve uluslararası inisiyatiflerinin hepsine destek vermeye devam edeceğiz. Ve önümüzdeki dönemde inşallah çok daha büyük başarılara birlikte imza atacağız. Başlattığımız her proje nihayete erecek. Nihayete erdirdiğimiz her büyük projede yeni projelerin önünü açacak. 5 milyar dolar civarındaki ticaret hacmini inşallah 2023'te 15 milyar dolara çıkarma hedefini kesinlikle gerçekleştirmeye kararlıyız. Aynı şekilde karşılıklı yatırımlarımızı da en üst düzeye çıkarmaya kararlıyız. Bütün bu ortak hissiyat, ortak ekonomik ve stratejik vizyon, enerji, ulaştırma ve savunma sanayinde, yine savunma sanayinde de özellikle üzerinde durduk içeride. Savunma sanayi bizim için stratejik kritik bir sektördür. Savunma sanayinde de Türkiye ile Azerbaycan birçok ortak projeyi gerçekleştirmeye kararlıdır. Bu projelerle inşallah iki ülkenin şu ana kadar yazdığı başarı hikayesi daha ileri aşamalara gidecek. Ben tekrar öz vatanımda ikinci demiyorum, birinci evimde bulunmaktan, Azerbaycan'da Bakü'de bulunmaktan gurur duyuyorum ve Türkiye Cumhuriyeti Başbakanı olarak da her zaman Azerbaycan'ın ve Azerbaycanlı kardeşlerimin can Azerbaycan yanında olacağımızı bir kez daha ifade etmek istiyorum. Tekrar misafirperverliğiniz için de teşekkür ederim. Sağ olun. Sağ olun.